وسلم وعلى أهل بيته الطيبين الطاهرين المعصومين المنتجبين المنتخبين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين أما بعد فبسم الله وبالله وبذكر ولي الله اللهم كن لوليك الحجة ابن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعين حتى تسكنه أرضك طوعا وتمتعه فيها طويلا السلام عليكم ورحمة الله وبركاته Bu vəfat gecəsi münasibəti ilə bu müqəddəs ananın, unudulmuş müqəddəs ananın vəfatı gecəsi münasibəti ilə başda Sərvəri Aləm Bəqiyyətullahil-Əzəm İmam Məhdi Əcəlallah Ta'ala Fərəcəhu Şərifə başsağlığı ərz edirik. Və saniyən bütün mümin şiələrə bu vəfat münasibəti ilə başsağlığımızı bəyan edirik. Bu məclisin ərsəyə gəlməsində xidmət olan hər bir kəsə xüsusilə minnətdarlığımı bildirirəm. Allah təbarikə və təala sizləri, siz möhtərəmləri, həm xidmətçiləri, həm xanımlar tərəfdə fərəcə-i şərif əzayədi, həm sizlər, həm bu məclisin xüsusilə böyük bir hissəsi öhdəsinə götürən qardaşımız Allah, xanım Xədicə salamullahi əleyhanın nəzərindən, dualarından ayrı salmasın inşallah təala. Öz salamatçılığınızı ölənlər üzün ruhu şadlığına sələvat hədiyə elə. Milyonlarla xanımın içindən Allahın öz nurundan yaratdığı əzəmətli kənizi Fatimə-i Zəhra salamullahi əleyhanı öz bətnində daşımağa ləyaqəti çatan bir xanım var. O da zuhurdan sonra Həzrəti Möhsin salamullahi əleyhinə bir yerdə zuhur edəcək, üz-üzəmli rəcət edəcək xanım Xədicə salamullahi əleyhadır ki, Peyğəmbərin ən çox sevdiyi xanımdır. Həzrəti Peyğəmbər Əkrəmdən mən bir neçə hədis qulluğunuza ərz edib, sonra bəzi mətləblərə daxil olacaq. Həzrəti Peyğəmbər sallallahu aleyhi ve sellem xanım Xədicəni Cəbrailə tanıtdırır, buyurur ki, Hazihi siddiqətü ümməti, bu mənim ümmətimin siddiqəsidir, ən düz danışanıdır. Mən burada mənbələri deməliyəm, çünki xanım Xədicə salamullahi aleyhaya aid əgər söhbət eləyiriksə, mənbələri mütləq hamısını deməliyəm. Bu hədisin mənbəyi İbni Kəsir, Əl-Bidayəti və Nihayə cildi 2, səhifə 62-də. Mərhum Şəhraşub Mənaqib-i Ali Əbi Talibdə cild 1, səhifə 228-də yazır. Peyğəmbərin ilk meyracı Beysətdən 2 il sonra həftənin birinci günü Rəbiyül əvvəl ayında baş verib. Birinci meyrac. Peyğəmbər sallallahu aleyhi ve sellem geri qaydanda Həzrəti Cəbrailə buyurur, məndən bir istəyim var, xahiş edirəm qulaq asın, ya axıracan qulaq asın, uzun da danışsam qulaq asın. Cəbrailə deyir ki, məndən bir şey istəyirsən. Cəbrail deyir ki, hacəti əntəqrə ələ xədicə minəllah və minni əssəlam. Səndən bir istəyim var. Bax, mən çox şey danışa bilmirəm. Niyə danışa bilmirəm? Vaxt darlığından. Birinci meyrac bilirsiniz ki, necə əzəmətlidir. Və ilk meyracın mesajı gəlir yer körəsinə. İlk mesaj budur. Mənlə Allahdan, bir də mənlə Xədicəyə salam çatdır, ya Peyğəmbər. Bu onun məqamıdır. Bu xəbəri Həzrəti Peyğəmbər xanım Xədicə salamullahi əleyhaya çatdıranda xanım buyurur. İnnəllaha huvəssalam və minhussalam və iləyhissalam və ələ Cəbrail əssalam. Allah salamdır, salam ondandır, salam onadır və Cəbrailə də Allahın salamı olsun deyə cavab verir Həzrəti Xədicə. Həzrəti Peyğəmbər sallallahu aleyhi ve sellem Nur dağında bilirsiniz ki, ibadətə gedirdi. Həra dağı, Nur dağı və digər dağlarda ibadət edirdi. Xanım Xədicə salamullahi əleyha Peyğəmbər üçün yemək gətirirdi. Cəbrail buyurur, bir gün xanım Xədicə gələndə Cəbrail buyurur, deyir, bu gələn Xədicədir. Sənin üçün tam gətirir, sənin yanına çatdıqda Allahdan və məndən ona salam getir. Ona müjdə ver ki, Allah onun üçün cənnətdə mirvaridən bir qəsir düzəldib, orada nə səsküy var, nə də qəmqüssə. Səhih Buxari, cild 5, səhifə 48. Zəhəbi deyir ki, bu hədis barədə bütün mühəddislər ittifaq ediblər. Peyğəmbərin mübarək dilindən bir neçə hədis oxuyuram. 1. Ya Xədicə, ənti xeyru ümməhatil müminin və əfdaluhunnə və seyyidətü nisail aləmin. Xədicə, sən möminlərin anasının, analarının ən xeyirlisisən, ən üstünüsən və aləmlərin qadınlarının seyyidəsisən. Xarəzmi Məqtəlül Hüseyn, cil 1, səhifə 52. Əksər mənbələr əhli sünnət mənbələrindən də, amma şiə mənbələrindən də hədislər deyəcəyəm.
İkinci hədis. Peyğəmbər buyurur ki, "Ma əbdələni yallah xeyrun xeyrən minha." Allah mənim üçün ondan xeyirli xanım seçməyib. Xanım Xədicədən xeyirlisi yoxdur mənim üçün. Hardadır bu? İbn Həcər, Fəthül Bari, cild 9, səhifə 185. Yəni bu hədislər onların mənbələrində əlahətdə çoxdur ha. Baxmayaraq bu qədər hədisləri var, amma deyirlər ən üstün qadın falan kəsdi. Halbuki bu belə deyil. Üçüncü hədis. Peyğəmbərin sözləridir. İnnallaha yubahi biki kiram məlaikəti kullə yomin mirara. Allah səninlə gündə neçə dəfə, hər gün dəfə-dəfə öz mələklərin qabağında səninlə fəxr edir. Xan Xədicə edir ha, səninlə fəxr edir öz mələklərinin qabağında. Mələk balaca şeydir, mələyin qabağında elə biriyle fəxr edirlər, gərək mələkdən yuxarı olsun. Əllavə məclisi, cild 16, səhifə 78. Üçüncü, Fuzzilət Xədicə ələ nisai ümməti, Xədicə mənim ümmətimin qadınlarının üzərində seçilmiş daha üstün qadındır. İbn Əsakir, Tarixi Mədinəti Dəməşq, cild 73, səhifə 84. Dördüncü hədis, Əhlü nisai əhlil cənnə, Xədicə binti Xüveylid, Cənnətin ən üstün qadınları Xədicə binti Xüveylid və Fatimə binti Muhammed. Salavat. Səllə ələ Muhammed və Ali Muhammed. İbn Həcər Fəthül Bari cild 7 səhifə 104. 5. Xədicə və Allaha və onun peyğəmbərinə iman gətirməkdə bütün qadınlardan öndədir. Hakim Nişapuri Əl-Müstədrək Ələs-Səhihin cild 3 səhifə 184. 6-cı hədis. Xanım Zəhra sallallahu əleyha görür bir gün ki, peyğəmbər görür bir gün xanım Zəhra qəmlidir. Qəmlidir, hüzünlüdür. Deyir, nə olub sənə? Niyə qəmlisən? Deyir ki, Ayşə daxil oldu otağa və anamı pisləməyə başladı. Anam haqqında pis sözlər dedi, qoca dedi. Ondan sonra nə bilim başqa-başqa sözlər, ifadələr işlətdi. Peyğəmbər buyurur, İnnə bətnə ummi ki, sənin anamın əzəməti o qədər yuxarıdır ki, İnnə bətnə ummi ki, kanə lil imaməti viaən. Bax, hamınız arif adamlarsınız, bilən insanlarsınız, imamətin cəlalı nədir, imam nədir, nə əzəmətdə bir şeydir. Gör, nədir? Deyir, sənin anan o qədər əzəmətli bir məqama sahibdir ki, Allah onun qarnını imaməti daşıyacaq bir bətin qərar verib. İbn Şəhraşib, Mənaqib-i Ali Əbi Talib, cildi səhifə 384. 484. Həzrəti Xədicə salamullahi əleyhə aid xüsusi özəlliklər burada var. Bir, ilk iman gətirmiş xanımdır. Peyğəmbərlə ilk namaz qılan xanımdır. Əleyhissalama ilk iman gətirmiş xanım da odur. Bilirdiniz? Əleyhissalama da ilk iman gətirmiş xanım Xədicə salamullahi əleyhədir. Vəfat vaxtı, hələ əleyhissalam lap cavanıydı, cavanıydı. Vəfat dönəmində xanım Xədicəyə peyğəmbər dedi ki, Əli əleyhissalama iman gətirməmiş dünyadan getmə. Xanım Xədicə Həzrət Əli əleyhissalama iman gətirdi və dedi, mən ona beyət edirəm. Dördüncüdür, peyğəmbərin ilk evləndiyi xanım budur. Beşinci budur ki, o sağ olduğu müddətdə peyğəmbər heç bir xanımla evlənməyib. 25 il həyat sürüblər və bu 25 ilin içində ta o sağ olub, Həzrəti Peyğəmbər heç kimlə həyat qurmayıb, ailə, yəni evlənməyib başqa qadından. Bu da kuf məsələsinə aiddir da. Yəni, bir qayda var, o da budur ki, məsələn, bir insan evlənəndə xanımının üstünə xanım gətirirsə, ona bərabər olmalıdır ya da ondan yuxarı olmalıdır, ondan aşağısı ilə olmaz. Bu, ümumi bir qaydadır ki, imamlarda və əhl-i beytdə ki, bu daha möhkəmdir. Belə ki, xanım Xədicə salamullahi əleyhanın üstünə bir qadın yoxdur deyənə Peyğəmbər o sağ olanda başqa xanımla evlənməyib. İndi mən bir dənə mətni oxuyuram kimlə? İbn Həcər Əsqalanidən. Həzrəti Xədicə salamullahi əleyha onun sözləri bunların hamısı. Əhl-i beytin mənbəyidir. Eşidilməli çox söhbətlər var. Xahiş edirəm fikriniz getməsin. Söz verirəm sizə yaxşı eşidilməli şeylər eşidəcəksiniz. Həzrəti Xədicə salamullahi əleyha Əhl-i beyt əleyhim salamın mənbəyidir. Bu əleyhim salamları mən artırıram. O bir başqa cür radadazad belə sözlər işlədir. Çünki Əhzab surəsinin 33-cü ayəsinin təfsirində Ümmü Sələmə deyir. Əhzab surəsinin 33-cü ayəsi hansıdır? İnnəma yuridullahu liyuthiba ankum ricsa əhlil beyt və yutahhirakum tətira. Allahın mütləq iradəsi budur ki, siz əhl-i beyti bütün çirkinliklərdən təmizləyib sizi pak və pakizə qərar versin. Bu ayənin təfsirində nazil olanda Peyğəmbər Ümmü Sələmənin sözlərini yazıb. Bu ayə nazil olanda Peyğəmbər Əli, Fatımə, Həsən və Hüseyni əleyhissalam çağırdı və onların üzərinə bir əba atdı və buyurdu. İlahi, bunlar mənim əhl-i beytimdir.
Bunların hamısı başlanğıcın, o deyir, bu İbn Həcər Əsqalani deyir, Əhl-i Beyti deyir, deyir, bunların hamısının başlanğıcı Xədicədən götürülüblər. Çünki Həsən və Hüseyn Fatimənin, Fatimə də Xədicənin övladıdır. Əli əleyhissalam da uşaqlığından Xədicənin evində böyüyüb və sonra böyüyəndə onun kürəkəni olub. Yəni, xanım Xədicə salamı Allah'a ha böyüdüb. Əli əleyhissalamı bunu demək istəyir. Peyğəmbər sallallahu aleyhi ve sellem sənədi gözəl olan bir hədisdə buyurub. O deyir, ha, ləqəd fuzzilət Xədicə ələ risai ümməti. Xədicə mənim ümmətimin qadınlarından üstündür. Bu hədisdən Xədicənin Aişədən üstün olması istidlal olunur. Peyğəmbər sallallahu aleyhi ve sellem səhih sənədi ilə bir hədisdə buyurub. Əfzəlu nisai əhlil cənnə Xədicə və Fatimə və Məryəm və Asiyə. Başqa bir dil gözəl hədisində, sənədi gözəl olan hədisdə Peyğəmbər buyurub ki, cənnətin ən üstün qadınları kimdir? Xədicədir, Fatimədir, Saradır, Məryəmdir. Bu hədis səhihdir və heç bir təvilə ehtiyacı yoxdur. Məryəm, Asiya və Xədicənin üstünlüklərinin demək nə deyir? Baxın, dəndikət elə. Məryəm, Asiya və Xədicənin üstünlüklərinin müştərək cəhəti budur ki, bu xanımların hər biri mürsəl bir peyğəmbəri öz öhdələrinə götürmüşdürlər. Hər biri. Baxız indi, Asiya Musa aleyhissalamı öz öhdəsinə götürmüşdü, onu böyüdüb, peyğəmbərliyə seçildikdə də ona iman gətirmişdi. Məryəm Həzrəti İsa'ya kəfil oldu, kəfil idi, onu böyütmüşdü və peyğəmbərliyə təyin olanda ona iman gətirmişdi. Xədicə İslam peyğəmbərinə evlilik təklifi etmişdi, bütün malını onun yolunda xərcləmişdi və ona vəhi nazil olanda ona iman gətirmişdi. Fəthül Bari İbn Həcər Əsqalani cild 7 səhifə 138 Beyrut çapı. Anası bu cür olan xanım da öz canını və Möhsün balasını zamanənin höccətinə fəda eləmişdir. Necə ki, anası öz malını, canını, axırda gələcəm də oralara, Peyğəmbərə təqdim eləmişdir. Demək, və gəldi Seyyidət Nisal aləminə minəl əvvəlinə vəl axilin oldu ki, qızı da, yəni xanım Fatiməyizə, hər bir, bu dörd dənə xanım yoxdur ki, ya Seyyidət Nisal aləmindirlər, öz... Onlar hər biri öz dövrünün xanımlarının seyyidəsidirlər. Amma Fatimə-i Zəhra həm öz dövrünün, həm öz dövründən sonrakının, həm də cənnət xanımlarının seyyidəsidir. İbn-i Kəsir yazır. İbn-i Kəsir, İbn-i Teymiyyənin ustadı da, bəzi əhl-i sünnət alimləri qulub ediblər. Ayşənin, Əbu Bəkirin qızı olduğuna görə Xədicədən üstün tutublar. Qulub ediblər, deyir ha. Qulub ediblər. Çün o Əbu Bəkirin qızıdır deyənə onu başqa xanımlardan üstün tutublar Ayşəni. Əl-Bidayətü və Nihayə İbn-i Kəsir cildi 3 səhifə 129. Buxari öz səhih sənədi ilə nəql edir. Peyğəmbərin bəzi xanımları deyirdi. Adın çəkmir, ürəyi partlayar adın çəksə. Yeri dağılsa. Gecəsi gündüzü çıxar əlindən. Hədəfləri çıxar. Var yoxlarıdır da bu onun ona görə. Diqqət elə. Xədicə demək, bəzi xanımları deyirdi, Xədicəyə duyduğum həsədi heç bir xanıma duymamışam. Həsəd bilirsiniz də nədir, pis şeydir, qibdə döyür, ha, həsəddir. Bir, buna görə ki, Peyğəmbər həmişə ondan övlad sahibi olduğunu deyirdi. Qısır qalmışdı da. Peyğəmbər həmişə ondan övlad sahibi olduğunu deyirdi. Ona görə həsəd aparırdım. İki, ona görə ona müjdə, ikinci ona görə ki, ona müjdə vermişdi. Cənnətə sən üçün mirvaridən hazırlanmış qəsir var ki, orada nə səsküy var, nə də qəmqüsə. Səhih Buxari, cilt 5, səhifə 48. Zəhəbi Vaqididən nəql edir ki, Xədicənin atası Xüveylid müharibələrdən aldığı xəsarətlərdən dünyasını dəyişib. Bu mövzu bizim əshabımızın içində ittifaq edilib. Atası nəsəbin, valla hamısı var, nəsəbin də danışa bilərdi falan, amma çox vaxt gecəyir. Mən bir üstünə qədər qısalaşdırmışam, mənə bunu 25 bəraq çatmışam burada. Siyyəri Ələmin Nübəla Zəhəbi, cilt 2, səhifə 111. Xanım Xədicə salamullahi əleyha atasından qalan mirası ağıl, məşvərət, məharətlə istifadə eləməyə başlayır. Çox ağıllı olub ha, çox ağıllı xanım olub. Yəni bilin ki, siz adi bir xanımın məclisinə gəlməmişsiniz, Allah and olsun. Çox ağıllı, həddindən artıq kəmal sifətlərinə sahib olmuş bir insan olub. Elə bir dənə ticarət qurub ki, təsəvvür edin, haralara gedib sorağa çıxacaq. Hicazın bütün cavanların ticarətə cəlb eləyir, məşğul olmağa cəlb eləyir ki, gəlin ticarətlə məşğul olun. Bu yolla həm özü böyük
xeyirlər ələ gətirir, həm də o işləyənlərə, işçilərinə böyük xeyirlər verilir ticarət yoluyla. İbni Hişam yazır, Xüveyridin qızı Xədicə geniş ticarətə sahib olan və çox sərbətli, həmsinin şərafətli bir xanımıdır. O kişiləri ticarətə cəlb edir və onlarla müzaribə yolu ilə müqavilə bağlayırdı. Əsilətün Nəbəviyyə, cildi 2, səhifə 5. Müzaribə nədir? Müzaribə, malı mən verirəm sənə, malı mən verirəm sənə, Allah bu malı verdim sənə, get bundan pul qazan, qazandığım pulu ya yarısı mənimdir, ya üçdə biri mənimdir. Buna deyilən nə? Müzaribə. Yəni bu yolla ticarət edirdi. Gör nə qəşəng düşüncəli bir şəkildə sərmayəni özü verir, ala bunu, apar bunu, sat, sən də qazan, mən də qazanım. Və belə-belə ticarətin böyütməyə başlayırdı. Yaqubi yazır. Ən böyük tarixçi hesab olunur Yaqubi. Ən böyük tarixçi Yaqubi hesab olunur. O xanım Peyğəmbər sallallahu aleyhi ve sellemlə də həmin şəkildə ticarətə başlamışdı. Peyğəmbər nənə belə başlayıb ticarətə. Lakin bir fərqlə ki, Həzrət Peyğəmbər onun işçisinə çevrilmişdi. Onun işçisinə çevrilmişdi. Gələcək niyə? Və öz qulamı Meysərəni də onun ixtiyarında qərar vermişdi. Niyə gələcək? Niyə Meysərəni bir növ güdürdü Peyğəmbəri Meysərə? Bir ixtiyarında qərar vermişdi. Bir növ ki, öz adamı kimi ondan mənə xəbər gətir, ondan mənə xəbər ötür. İzləyirdi, qara və qara Peyğəmbəri izləyirdi. Tarixi Yaqubi cildi 2, səhifə 16. Gələcək ora. Xanımın sərsədası və şöhrəti bütün Hicazı bürüyür. Bütün Hicazı bürüyür. Ha belə tacirlərin sayəsində sərhədləri də keçir. Yəmən, digər ölkələrdə də artıq məşhurlaşır. Hər yerdə tanınmağa başlayır xanım Xədicə sallallahu əleyhə. Öz var dövləti ilə çoxlu pulu, qızılları sayı hesabı həddindən artıq olub. 70 teşt qalaylama qızıl olarmış mülk, xanimanında, mülkündə. Bir sıra sultanlar da xanımın ticarətindən xəbər tuturlar. Şahlar xanımın ticarətindən xəbər tuturlar və bir çox sultanlar, əyan əşrəflər Xədicə salamullahi əleyha ilə evlənmək istəyirlər. İstəyirlər ondan evlənsinlər. Lakin Həzrəti Xədicə çox ayıq biri olduğu üçün bilirdi ki, onların əsas məqsədi xanım Xədicənin sərvətidir. Bunu bilirdilər, bunu bilirdi. Onun qəlbi Bəni Haşimin bir cavanına bağlanmışdı ki, həmin günün gəlib çatmasını gözləyirdi. Bəni Haşimin o gözəlinə, cavanına bağlanmışdı, qəlbi o günün gəlib çatmasını gözləyirdi. Əbul Qasim Kufi yazır ki, məntəqədə elə bir imkanlı və tanınmış insan qalmadı ki, xanım Xədicəyə elçi düşməsin. Lakin o onların hamısına rədd cavab verdi. Əl-İstiqasə cilt 1 səhifə 70. Bir dənə salavat dinən. Tez-tez danışmıram. Çatdırmalı yox biz bunu niyə? Evimiz eşiniz var, gəlir gəlirsiniz. Tarix boyu, tarixin səhifələri yazan qələmlər həmişə zalimlərin əlində olub. Həmişə istədiyi kimi yazıblar. Buna görə bir çox haqq sahiblərinin haqqını əlindən alıblar, hələ bundan o yana keçib iftira atıblar. Ondan hələ o yana keçiblər, başqalarının fəzilətlərini başqalarının ayağına yazıblar. Bu belə olub ya olmayıb? Olub. Bəli, məsələn, Həzrəti Əli Aleyhisselam Kəbənin içində dünyaya gəlib. Şəksiz, şübhəsiz. Və başqa heç bir fərd orada dünyaya gəlməyib. Mərhum Ordubadi bunu ispat eləmək üçün biz nə qədər sənədlər yığıb. Lakin iftiraçılar bu həqiqətə kölgə salmaq üçün deyiblər ki, Həkim bin Hizam da Kəbədə dünyaya gəlib. Nədir bu həqiqətə bir kölgə salsınlar? Hakim Nişapuri qətiyyətlə bunu rədd eləyir, deyir belə bir şey olmayıb. Əl-Müstədrək Ələs-Səyihin cild 3, səhifə 483. Heç bir şək yoxdur ki, Peyğəmbərə iman, birinci iman gətirən kişi kimdir? Həzrət Əli Aleyhisselamdır da. Peyğəmbər buyurur ki, əvvəlukum validən ələl-hovs, sizlərdən ən birinci hovzu Kövsərə valid olacaq, yəni mənim yanıma gələcək cənnətdə. Kimdir? Əvvəlukum İslamən, Əli ibn Əbi Talib. İslamı birinci qəbul edən kişi. Kim? Yəni Əli ibn Əbi Talib. Bax, bu hədisi 80 əhli sünnə öz mənbələrində qeyd edib. Amma fikir vermirlər. Bunu görə-görə utanmaz-utanmaz deyirlər ki, Əbu Bəkir Peyğəmbərə iman gətirəndə Əli İslam dünyaya gəlməmişdi. Doğrudur ya, bu 80 dənə mənbədə bu hədis var. Heç bir şübhə yoxdur ki, Peyğəmbərin yeganə kürəkəni Həzrət Əli Aleyhisselamdır. Bir dənə kürəkəni var Peyğəmbər, o da Əli Aleyhisselamdır. Amma bu fəzilətə rəng qatmaq üçün və həmçinin Əli Aleyhisselama siyasi rəqib düzəltməkdən ötürü deyiblər, filan kəs də Peyğəmbərin, üçüncü xəlifə də Peyğəmbərin nə olub? Kürəkən olub.
Xanım Fatimə peyğəmbərin yeganə qızı olmasına baxmayaraq deyiblər, Halənin qızları da peyğəmbərin qızlarıdır. Zeynəb ilə Rüqəyyəni də deyiblər peyğəmbərin qızı olub. Gələcək onları danışacaq hamısını. Xanım Xədicə peyğəmbərin yeganə Bakirə xanımı olmasına baxmayaraq bu fəziləti başqa qadına vermək üçün deyiblər xanım Xədicə peyğəmbərdən qabaq 2 dəfə ərə gedib. Görürsən? Qələm bunların əlində olub yazıblar. Hüseyn bin Həmdan Hüseybi sərahətən və qətiyyətlə yazır. Peyğəmbərdən başqa heç kim Xədicə ilə evlənmək iftixarına sahib ola bilmədi. Hidayətül Kubra Hüseybi səhifə 40. İmam Cəvəd əleyhissalamın nəslindən olan Əbülqasım Əli ibn Əhməd Kufi yazır. Həzrəti Xədicə salamullah əleyhə Peyğəmbərdən başqa heç kimdən evlənməyib. Rəşidüddin Muhammed ibn Əli bin Şəhraşub sünni və şiyyə alimlərindən 4 çöhrədən Əhməd Bəlazəri, Ənsabül Əşraf, Əbülqasım Kufi, Əl-İstiqasə, Seyyid Mürtəza Ələmühlüda, Əşşafi, Əbu Cəfər Şeyx Tusi, Təlxisü Şafi kitablarında nəql edir. Peyğəmbər sallallahu aleyhi ve sellem Xədicə ilə evlənəndə Həzrəti Xədicə Bakirə idi. Mənaqibə Ali Əbi Talib, cilt 1, səhifə 206. Fikrim buradadır. Əllamə məclisi də bu mətni İbn Şəhraşubdan nəql eləyib, cildi 22, səhifə 191-də Əllamə Maməqani də həmçinin həmin yolla Əllamə məclisindən nəql eləyib, Tənqihül Məqal, cildi 3, səhifə 77-də. Böyük mühəqqiq Seyyid Cəfər Mürtəza Amuli bu barədə 2 dənə müstəqil kitab yazıb. Bu təzə rəhmətə gedib, amma çox qiymətli əsərləri var. 1. Bənatun Nəbi Ummu Rəbaibə, Rəbaib Birisi nədir? Rəbaibə uşaq götürürsən, saxlayırsan, böyülürsən, Rəbib, Rəbibə. Kişiyə deyirlər Rəbib, qadına deyirlər Rəbibə. Rəbaib ona deyirlər. İkinci, Əl-Qollu sahibi fi isbatı Rəbaib. Bu ikisindən əlavə də bir dənə kitab yazıb. Əs-Səhih min sirəti Nəbiyyil Əzəm əsərində də bu barədə təfsilatı ilə danışıb ki, xanım Xədicə salamullah əleyhanın peyğəmbərdən öncə əri olmayıb, ələ getməyib, izdivac eləməyib. Əbülqasım Kufi yazır. O Xədicə ki, bütün tarixçilərin yazdığına görə onun üçün elçiliyə gələn tanınmış insanlara rədd cavabı vermişdi. Sultanlara, əyan əşrəflərə rədd cavabı vermişdi. Düşüncəsi olan bir şəxs necə deyə bilər? Tim qəbiləsindən tanınmaz şəxslər xanımın əri olub. 2 nəfər adama da deyib, 2 nəfər deyirlər, adını da demirlər. Tim qəbiləsindən olub, 2 nəfərə ərə gedib. Deyir, ağlı düşüncəsi olan adam necə bu sözü deyə bilər ki, sultanlara, əyan əşrəflərə rədd cavabı verən bir qadın adı sanı bilinməyən adamlara ərə getmişdi, deyir. Özdə müşriklərə. Çox biabırçı sözdür, ha? Xanım Fatimə Zəhranı bətnində daşıyan, bətnin sahibi müşrikə ərə gedər. Düşüncə əhli bilir ki, bu mahal bir şeydir. Onlar da yəqinən bilirlər ki, Həzrəti Xədicə İslam Peyğəmbərindən qeyrisi ilə izdivac eləməyib. Əl-İstiqasə, cilt 1, səhifə 70. Bir dənə də salavat denən. Allahümme səllə Muhammed və Ali Muhammed. Həzrəti Xədicə salamullahi əleyhə hənif, tək Allahlı dində olub. Müşrik olmayıb, ha? Başqa hədisdə bilirsiniz biz pak rəhinlərdən gəlmişik. Bizi pak rəhinlər daşıyıb. Adəmə qədər bizim nəsli nəcabətimizdə bir dənə müşrik kafir olmayıb. Və Həzrət İbrahim əleyhissalamın dininin ayinlərinin davamçısı olub. Xanım Xədicə, Həzrəti Əbdülmüttəlibin və Həzrəti Əbu Talibin Həzrəti Peyğəmbər barədə dediklərini eşitmişdi. Bizim etiqadımız da inşallah elə budur ki, Əbdülmüttəliblə Əbu Talib vəsi olublar. Hər ikisi vəsi olub. İndi qulaq as. Xanım Xədicə Peyğəmbərin barəsində o ikisindən çox şey eşidib. Peyğəmbər dünyaya gələndə Əli Rəsulam bu qəşəng hədisdir. Bir dənə bax. Ay Əbu Talibə kafir deyənlər, Allah sizi heç bağışlamasın. Peyğəmbər dünyaya gələndə Əli Rəsulamın anası, Peyğəmbər dünyaya gələndə, bax qulaq as. Peyğəmbər dünyaya gələndə Əli Rəsulamın anası Əbu Talibin yanına müştuluğa gələndə Əbu Talib Fatimə binti Əsədə, yəni Əlisənin anasına demişdi ki, səbr elə, 30 ildən sonra bir dənə də bunun kimisi dünyaya gələcək, amma peyğəmbər olmayacaq. Bir dənə də onun kimisi dünyaya gələcək. 30 il, harada bilirsən 30 ildən sonra bu iş olacaq? Haa, görsən? Görsən, vəsidir. Üsul-ü kafidə də aidiz. Üsul-ü kafi, cilt 1, səhifə 453. Həzrəti Əbdülmüttəlib, peyğəmbər uşaq olanda, övladlarına demişdi ki, onun
Beysətin, görsəz iman gətirin. Bunların hamısını eşitmişdi Xədicə salamullahi ha. Qəşəng hadisələrini də oxuyacağım, baxız. Xanım Xədicə bu barədə çox sözlərdən xəbəri var idi, bilirdi bunları. Məhz buna görə ona gələn bütün elçilərinə rəddiyyə cavabı verirdi. Hamısından rədd cavabı verirdi. Bunları bilirdi. Xanım Xədicənin atası Xüveyl idi. Burada qulaq asla söz sən Allah. Qulaq asınlar. Xanım Xədicənin atası Xüveyl idi. Və Əbdülmüttəlib. Bir dənə tarixi səfər ediblər. Fil ilində, düz fil ilində. Əbrəhə məlun. Məhv nabud olur. Onun yerinə bir yaxşı mömin biri şahlığa çıxır. İndi deyirəm. Tarixi bir dənə səfər ediblər bu iki axsaqqal. Xanım Xədicənin atası ilə Əbdülmüttəlib peyğəmbərin babası. Səfərin səbəbi Yəmənin yeni padişahı Seyf bin Yəzən adama, yəni bu şəxsə təbrik demək üçün olub. Gəliblər buna təbrik deməyə. Həmin padişah Həzrəti Əbdülmüttəlibə xəbər verir ki, bu günlərdə gərək ki, bir peyğəmbər dünyaya gəlmiş olsun. Əbdülmüttəlib bilir. Əbdülmüttəlib bilir, fil ilidir. Fil ilində dünyaya gəlir peyğəmbər. Yəni fillər gəlmişdi Kəbəyə hücumeni o ildə. Deyir ki, gərəkdir ki, bu illərdə bir peyğəmbər dünyaya gəlmiş olsun. Adı Muhammeddir. Allahumma salli ala Muhammed, ali Muhammed. Bunu padişah deyir, ha. Çinlərinin arasında peyğəmbərlik möhrü var. Atası anası öləcək və onu babası və əmsi öz himayəsinə götürəcək. Tarixi Yaqubi, cildi 2, səhifə 11. Seyf bin Ziyəzən açıq-aşkar deyir ki, and olsun Kəbəyə, Əbdülmüttəlibə deyir, sən o vəd olunmuşun babasısan. Əbdülmüttəlib bu sözlərdən sonra səcdəyə qapanır və şükür səcdəsi eləyir. Əhl-i sünnə məməsidir. Dəlailünnübüv və Əbu Nəim, cilt 1, səhifə 98. Siyuti yazır. Rəcəb ayında, əlbəttə bu hadisəni Xədicənin atası gəlir, evdə danışır, illərlə danışılır bu. Bunlar hamısı düşür də xanım Xədicənin yaddaşına. Süyüti yazır. Rəcəb ayında bir bayram günü idi. Bütün qadınlar bir bütün yanına yığılmışdılar. Uzaqdan bir dənə şəxs göründü. Bunların yanına yaxınlaşdıqda uca səslə fəryad qoparıb bu sözləri dedi. Sizin şəhərinizdə Əhməd adında bir peyğəmbər olacaq. Salavat dedi. Qadınlara deyir, ha. Sizlərdən hansınız onun xanımı olmaq istəsə, bunu mütləq eləsin, xanımlara deyir. Qadınlar həmin şəxsə nalayiq sözlər deyib, üstünə daş atmağa başladılar. Lakin Xədicə onun bu sözlərini möhkəm hafizəsinə həkk elədi. Əl-Xəsaisül Kubra, Siyuti, cilt 1, zəyfə 155. Yenə həmin mənbədə Siyuti yazır. Həzrəti Əbu Talib ticarət kərvanı ilə Şama gedir. Peyğəmbər yeni 70 yaşlarında idi və Əbu Taliblə bir yerdə o da getmişdi. Bu Heyrə adında, çox eşitmişdiniz bunu, əvvəllər çox eşitmişsiniz. Biraz başqa cür danışırdılar amma. Bu Heyrə deməsəydi peyğəmbər olmayacaqdı, biraz belə deyirdilər. Bu Heyrə adında bir şəxs Həzrət Əbu Talibin karvanına ziyafət verir, qonaqlıq verir. O da elə belə olmur. Görür ki, bu karvan gəlir, karvanın üstündə bulud gəlir. Həzrət Əbu Taliblə uzun danışıqdan sonra deyir, onu yəni peyğəmbəri tez geri qaytar. Çünki yəhudilər onu görsə, onu tanıyacaqlar və ona zərər yetirəcəklər. Siyuti yazıram. Bu xəbər də Məkkədə yayılır və Qureyşin dərrakəli xanımı bu sözləri yadında saxlayır. Xanım Xədicə salamullah əleyhə. İndi Bəni Haşimin bu cavanı çatıb 25 yaşına. Peyğəmbərin olub 25 yaşı. Xədicənin müzaribə yolu ilə ticarətçilərindən biridir. Öz məxsus qulamını da qoşub tapşırıb ki, məbada ondan ayrılasan, ona aid nə görsən yadında saxla, gəl mənə danış. Qoyub da ora. Yolda Nəstur adında bir rahib soruşur ki, Meysərədən soruşur, qulamdan soruşur. Bu ağacın altında oturan cavan kimdir? Qulam cavab verir ki, Qureyşlidir. Və hərəm əhlindəndir. Hərəmə axı Bəni Haşim baxırdı. Kəbəyə Bəni Haşim baxırdı. Hərəm əhlindəndir. Həmin rahib qətiyyətlə ona elan edir ki, bu şəxs peyğəmbərdir.
Meysələ geri qaydanda bulan hamısını danışır xanım Xədicəyə. Meysələ deyir ki, isti bir havada gördüm ki, o yatanda iki dənə mələk qanadın üstünə, qanadını açdı, onun üzərinə açdı və ona kölgə saldı. Mələklər də xanım Xədicəyə işləyirmiş ki, Meysələnin gözünə görsəni, baxın, Əs-Sirətü Sünnü mənbəsi daha. Əs-Sirətü Nəbəviyyə İbni Hişam, cil 1, səhifə 322. Bunların hamısını xəbərin çatdırır. Xanım Xədicə salamun aleyhə. İndi görün, İbni Hişam həmin mənbədə nə yazır? İzdivacdan bir neçə il əvvəl bir yəhudi rahib Peyğəmbəri Həzrəti Xədicənin mülkündə görür. Və xanım Xədicəyə deyir, bu həmin vəd olunmuş Peyğəmbərdir ki, nişanələrin Tövratda oxumuşam. Xanım Xədicəyə deyir, bu odur. Qureyşin hörmətli xanımlarından biri onunla evlənəcək. Ki o xanım Behiş xanımlarının sevincidir. Nə bada sən bu şərəfdən məhrum olasan ha Xədicə? Yazılıb ki, bir xanım ondan ərdə olacaq bir xanım. Bir xanım ha. O Behiş xanımlarının sevincidir. Nə bada bu sən olmayasan ha? Yəni gör, neynirsən? Evlənmək dəsgahına baxırsan Allah. Bayaqdan bulan hamısı evlənməkdir. Yoxsa ki, kasanın içində xurma gətirdi Peyğəmbərə. Ondan sonra benim. Bilirsiniz də söhbətidir. Evlənmək dəsgahına baxırsan. Xanımın əmisi oğlu. Vərəqət ibn Nufəl də bu barədə xanıma xəbər vermişdi. Bu bəşarətlərin hamısı xanım Xədicənin gəldiyi qərarları möhkəmləndirdi. Həvəsim var qulaq asmağa. Nəhayət qərarı alır ki, dərinlənmiş bir dənə adəti sındırsın. Adəti sındırsın. Yəni, özü yaxınlaşsın Peyğəmbərə. Da görür, dağ Məhəmmədə rəskəl Məhəmmədə rəskəl. Estağfurullah. Qərarı alır ki, elçiliyə bir növ, belə deyirdi. İlk elçiliyə, əsl adətənənin elçiliyə onsuz oldu, olacaqdı heç. Qərarı ki, özü yaxınlaşsın. Özü yaxınlaşsın. Nəfisə adlı bir xanımdan kömək istəyir ki, onu Peyğəmbərlə görüşdürsün. Nəfisə bu işdə xanıma kömək eləyir. Nəhayət xanım pərdə arxasından Peyğəmbərlə söhbət eləməyə başlayır. İndi qulaq as. İndi bir neçə kəlmədir, amma aləm fəda olsun sənə, ya Xədicə, salamullah aleyhə. Gör, nə deyir? Deyir, ey Qureyşin ən əmin insanı. Müraciətə bax. Ya əminəl Qureyş. Ey Qureyşin ən əmin adamı, mən sənin üçün sənə layiq bir dənə xanım tapmışam. Özü deyir ona. Qureyşin əmini soruşur, yəni Peyğəmbər soruşur. O kimdir? Ay Peyğəmbər, çox bilmirsən. Allahu Əkbər. Sahibidir də, bildir, bildir. O onun işçisidir hal-hazırda. Peyğəmbər onun işçisidir. Bildin necə? Gör nə cavab verir. Hiyə məmlukətükə, Xədicə. O sənin kənizin Xədicədir. Görürsən cavabı, kəniz deyir ha özünə. Halbuki ən dövlətli adamdır. Peyğəmbərə mərifət deyirlər burada. Ay balam, bunlar böyük-böyük məqamlara çatıblar. Bu mərifətlərin ucbatından da. Bu mərifətin nəticəsində bunlar bu qədər əzəmətlidirlər də. Deyir, kimdir o xanım mənə təklif elədin? Deyir, sənin kənizin Xədicə. Əs-Sirətün Nəbəviyyə, cild 2, səhifə 10. Əhlüsünnə mənbəsidir. Peyğəmbər buyurur, sən mal, mülk, imkan sahibisən. Mənsə dünya malından heç nəyi olmayan biriyəm, bir kasıbam. Mən özümə bab biri ilə evlənərəm. Bildin? Yəni, mən kasıb, dünya malına bir şey, amma sən səltənət sahibisən. İndi cavaba bax. Deyir, mən özüm, sərvətim, kənizlərim, və mənim ixtiyarımda olan hər şey sənindir və sənin əmrin altındadır. Tarixi Yəqubi, cild 2, səhifə 16. Xanım Xədicənin cavabıdır. Gedir Peyğəmbərin bibisinə deyir ki, Xanım Xədicə, sənə and verirəm Allaha, mənə kömək elə, xəyallarımın sultanına qovuşum. Yuhavlən var, cild 16, səhifə 55. Səfiyyə dadı da, Səfiyyəyə deyir ki, inni qəd əlimtu. İnni qəd əlimtu, ənnəhu müəyyədun min Rəbbil aləmin. Mən bilirəm ki, mənim bu evliliyimi aləmlərin Rəbbi təsdiq edir. Tarixi Yəqubi, sünnüdür ha, cild 2, səhifə 16. Nəhayət intizar sona çatır. Həzrəti Əbu Talib və Həzrəti Həmzə və Bəni Haşim böyükləri gəlirlər Həzrəti Xədicənin evinə və hər iki dünyanın xoşbəxtliyin ərmağan edirlər Həzrəti Xədicəyə. Elçilik söhbəti başlayır, xanım Xədicə razılıq verir və Həzrəti Əbu Talib bir dəvə kəsir və toy şadyanalığı başlayır.
Tabi belə olmur ki elçiliyi, elçilikdən sonra hərdən sonra nişan, nişandan sonra filan filan restoran belə olmur. Hamısı bir gündə. Yaxşı? Hamısı bir gündə bunların baş verir. Peyğəmbərin digər xanımları ilə mehriyyəsi 500 dirhəm olub. Amma xanım Xədicə ilə olan mehriyyəsi 500 dirhəm və 20 dəvə. Bundan əlavə də xanım Xədicə sallallahu əleyhə da dinar, 4000 dinar, neçə min dinar qızıl pul göndərilmiş Həzrəti Peyğəmbərin evinə. Bəni Üməyyə əshabı, Bəni Üməyyə yanlıları xanım Xədicənin yaşı barədə bir-birlərindən rəqabətə çıxıblar. Bəni Üməyyə. Baxız, Əhl-i Sünnənin əshabını, belə üləma əshabını deyirəm. Onlar bir neçə yerə bölmüyorlar. Onların bir qismi Bəni Üməyyə əshabıdır. O bəni bu qədər haqsızlıqların ən çoxunu onlar varid ediblər tarixə. Demək xanım üçün 40-dan 46-ya qədər yaş deyiblər. Evlənəndə ya, yəni. Evlənəndə xanım üçün 40-dan 46-ya qədər yaş. Rəqabətə çıxıblar. Bu deyib 40, o deyib 41, bu deyib 42, o deyib 43. O deyib 44, bu deyib 45, ta gəlib 46-ya qədər rəqəm deyiblər xanım Xədicə evlənəndə. Bu ona görə idi ki, Peyğəmbərin filan qadınına yaşda heç kim rəqib olmasın. Da onun yaşın, o ən balacası olub, uşaq olub. Onların dediyinə görə biz bilirik nə olub. Qəbul olunmuş və düzgün sayılan və bir çox tarixçilərin üstündə durduqları yaş 25 yaşdır. Peyğəmbərlə həm yaş olub. Bir damcı fərq var ki, bu yaşların içində. Bəziləri ittifaq ediblər buna ki, 28 yaş olub. Bəziləri ittifaq edib, çoxusu ittifaq edib buna ki, 25 yaş olub xanım Xədicənin. Hafiz İmamuddin Yəhya bin Əbi Bəkir bin Muhammed Amiri xanım Xədicənin izdivac vaxtı 25 yaş olduğunu deyir və heç bir söz də işlətmir. Behcətül Məhafil, cilt 1, səhifə 48. Hafiz Əbu Bəkir Əhməd ibn Hüseyn Beyhəqi, Sünəni Kubra əsərində, fəqət 25 yaşı səhif bilir. Həzrəti Xədicənin yaşı öldüyü vaxt bir ehtimalı əsasən 65 olub, lakin bir qovul əsasən 50 olub və ən düzgündə budur. Yəni 50 yaşında dünyasını dəyişib. 25 yaşında evlənib, 25 il peyğəmbərlə yaşayıb, dünyasını dəyişib. Xan Fatimə sallallahu əleyhə da 5 yaş olub. Dəlailün nübüvvə cildi 2 səhifə 71. Beyhəqi demək istəyir ki, 40 yaşında evlənibsə, vəfat vaxtı 65 yaşı olmalıdır, amma səhih bu deyil, 50 yaş olub. Eyni mətni İbn Kəsir də Beyhəqidən nəql eləyib, Əl-Bidayət və Nihayə cildi 2 səhifə 294. Başqa bir sözdə ki, 28 yaşının olmasıdır, bu da İbn Abbasın sözüdür. Zəhəbi öz sənəd silsiləsi ilə İbn Abbasdan nəql edir ki, Həzrəti Xədicə Peyğəmbərlə izdivac elində 28 yaşı var idi. Siyərə Əlamin Nübəla cildi 2 səhifə 111. Bəlazəri bu barədə müxtəlif nəzərlər deyib, belə ki, Peyğəmbərin 23 yaşı olub evlənəndə deyib, xanımın 28 yaşı olub deyib. Ənsab-ül Əşraf cilt 1 səhifə 108. İbn Əsakir öz sənəd silsiləsi ilə İbn Abbasdan nəql edir ki, 28 yaş olub, tarixi Mədinəti demək cilt 3 səhifə 105. Diyarbəkiri də 28 yaş olduğunu deyib, tarixi Xəmis cilt 1 səhifə 264. İbnül İmad Həmbəli yazır ki, sirə yazanların əksəriyyəti onun yaşının 28 olduğunu deyiblər. Şəzzurrat Zəhəb cilt 1 səhifə 14. Hakim Nişapuru öz sənəd silsiləsində Muhammed ibn İshaqdan nəql edir ki, xanımın izdivac vaxtı yaşı 28 olub. Əl-Müstədrək Ələs-Səhihin cild 3 səhifə 182. Bəs mənbələrə müraciət edən adam görür ki, 40 yaşı olması sözü yayılmış şayədən başqa bir şey deyil. Yəni 40 yoxdur. 25 var, 28 var. Hakim Nişapiri Əl-Müstədrək Ələs-Səyihəyində cild 3 səhifə 18-də yazır ki, izdivac günü 25-ci fil ilində Rəbiüləvvəl ayında olub və bu barədə ixtilaf yoxdur. İndi bura gələk. Gününə gəlincə bu Rəbiüləvvəlin 10-u olub. Rəbiüləvvəlin 9-u bilirsiniz də nədir? Belə ki, Seyyid ibn Tavus öz sənəd silsiləsində Şeyx Müfiddən belə nəql edir ki, həmin gün oruç tutmaq müstəhəbdir. Əl-İqbal cild 2 səhifə 115. Şiyə mənbələrini deyirəm, qulaq as. Bunu Əllamə Məclisi də öz bir halında qeyd eləyib, mərhum Kaşiful Qita Rəbiül əvvəl ayının 9-undan danışanda deyir. 9-u bilirsiniz nədir? 9-undan danışanda deyir. Deyir ki, Rəbiül əvvəl ayının 9-u və 10-u xanım Fatimənin şad olmasının digər səbəbi. Diqqət elədin, xanım Fatimə Zəhranın şad olan günündə 9 Rəbiül əvvəl. Fərəhətü Zəhra, Eydü Zəhra, Zəhra bayramı. Deyir ki, xanım Fatimə Zəhranın şad olmasının
Digər səbəbi kainatın seyyidi ilə Həzrəti Xədicənin izdivac günü olduğuna görədir. Cənnətül Məva, səhifə 94. Yəni bir səbəb də budur. Bir dənə də salavat denən. Allahümme salli ala Muhammed və ali Muhammed. Xanım Xədicənin bir dənə bacısı var idi, adı Halə. Məxzum qəbiləsindən, bir dənə burasına qəşən-qəşən qulasın, beyniniz qarışmasın. Məxzum qəbiləsindən Əbu Halə adında bir kişi ilə izdivac eləyir, ondan bir qızı dünyaya gəlir, onun da adı Halədir. Bu kişi dünyasını dəyişir. Daha sonra Təmim qəbiləsindən Əbu Hind adında biri ilə izdivac edir, ondan da Hind adında oğlu olur. Demək ki, dəfərə gedib. Hər ikisində də həyat yoldaşı dünyasını dəyişib. Bir müddətdən sonra dünyasını dəyişib. Diqqət elə. İkinci ərinin, yəni Əbu Hindin başqa arvadından, onun da arvadı ölübmüş, iki dənə qızı olur, Rüqəyyə və Zeynəb. Rüqəyyə və Zeynəb. Yəni, xanım Xədicənin, bacısının, ərinin başqa arvadından iki dənə qızı olur, Rüqəyyə və Zeynəb. Əbu Hind dünyasını dəyişir. Yəni, ikinci dünyasını dəyişir. Əbu Hindin oğlu qayıdır öz qəbiləsinə. Əbu Hindin oğlu qayıdır öz qəbiləsinə. Bu qız uşaqları qalır Halənin öhdəsinə. İndi qəşəng-qəşəng qulaq asın, mətləb aydınlaşır. Bu qız uşaqları qalır Halənin öhdəsinə. Götürür Zeynəb və Rüqəyyəni saxlayır. Xanım Xədicə də yetimlər anası kimi tanınırdı. Götürür izdivac dönəminə düşüb bu. Peyğəmbərin evli vaxtlarında. Götürür Haləni də, qızlarını da başlayır böyütməyə. Yəni Peyğəmbərlə xanım Xədicə Halənin qızlarına atalıq analıq edirlər. Bu səbəbdən Zeynəb və Rüqəyyə Peyğəmbər və Xədicənin evində böyüyür. Ərəbin rəsm adəti budur ki, hansısa yetimi götürürsə, saxlayırdısə, ona onun övladı deyirdilər. Deyirlər də Zeynəb də Peyğəmbərin qızıdır, Rüqəyyə də Peyğəmbərin qızıdır. Əl-İstiqasə, Kufi, cilb 1, səhifə 68-69. Xülasə, Zeynəb və Rüqəyyə nəinki Peyğəmbər və Xədicənin qızları deyil, hətta Halənin də qızları deyil. Yəni, Osmanın aldığı qızlar bunlardır ki, istəyirlər neynəsinlər? Sadəcə təbərrükən bu iki qıza Peyğəmbərin qızı deyirdilər. Sonra üçüncü xəlifə bu iki qızla biri ilə bir-birindən ardıcı vəfat edir. Axı, Zeynəb vəfat edir, sonra Rüqəyyəni alır, bir-birinin ardıcı bu iki qızdan evlənib. Sonra Əməvilər üçüncü xəlifəni Əli Salama siyasi rəqib eləyib, hər yerdə danışırdılar ki, vay, ay, hara, görün, Peyğəmbərin kürəkənini öldürdülər. Halbuki Peyğəmbərin kürəkənidir. Necəsə olub, bunun sənədini yazmamışam, zihnimdən çıxıb. Bir hədisi oxuyuram, Əhli Sünnə mənbəsindədir. Zihnimdən çıxıb, ha. Peyğəmbər deyir, ya Əli, utiyyət səlasən ləm yətuhunnə, ləm yətəhunnə əhədun və la ənə utiyyət sihrən misli və ləm utə ənə misli. Peyğəmbər deyir ki, ya Əli, sənə üç dənə şey verilib, heç mənə də verilməyib. Onlardan biri budur ki, sənin mənim kimi qaynatom var, mənim sənin kimi qaynatom yoxdur. Bu Əhli Sünnə mənbəsidir. Bir dənə bir şey deyim sizə, qoy, yazmamışam, qoy deyim. Peyğəmbər deyir ki, kim İslam ordusunun bütün qılıncını, silahını, sursatını, hər şeyini, maddi qiymətlərini, hamısını kim ödəsə, bir dənə qulaq as, kim ödəsə, mən zamin deyanıram. Mən zamin deyanıram, o adam cənnətdə olacaq, cənnətdə ev olacaq. O adam cənnətə gedəcək, mən zamin deyanıram. Sənətlidir, ha. Da yazmadım, bir vaxt gedirəm, da maraqlıdır, qoy danışım. Üçüncü xəlifə dedi, mən verirəm o pulu. Dədə vay, nənə vay, Peyğəmbər də zamin deyanı bax. Gəldi, pulum verdi. Bütün ordunun pulum verdi, bütün hamısı. Peyğəmbər dedi, mən zamin deyanım, sən cənnətdə olacaqsan. Sonra üstündən bir neçə il keçir, gəldi Rüqəyyəyə elçiliyə. Rüqəyyəyə elçi gələndə Peyğəmbər dedi, Rüqəyyənin bir dənə şərti var. Dedi, nədir şərti? Dedi, şərti budur ki, mən sənə cənnətdə yer zamin deyilmişəm. Rüqəyyə deyir, onu mənə versin, mən gəlirəm sənə ərə. Görsün, məhrum qaldı ondan da. Dedi, razıyam. Razıyam deyəndən sonra Peyğəmbər dedi, mən də zamin deyanıram onda, onu verdim da qızım Rüqəyyəyə. Verdim Rüqəyyəyə. Ondan da qaldım məhrum. De getdim, de getdim. Məsələ budur, ha. Ta inki bu qəziyyələrin hamısı baş verdi. Ta ki gəldi məsələ bu yerlərə çatdı.
Nihayet çox söhbətlər var, bilirsiniz, övladlarım da danışmadım. Zeyd, Abdullah, üzrəm, Qasim, Abdullah və digərlər, onlar da dünyasını dəyişdilər və s. Bütün var dövlətini, bu xanım, bütün var dövlətini, çox pullu olub, ha, çox, sərvət, sərvət üstündə. Hamısını Peyğəmbərə fəda elədi. Hamısını fəda elədi və Peyğəmbər buyurur ki, iki şey İslam saxladı, Əlinin qılıncı və Xədicənin sərvəti. Dini saxladı, mənim dinimi qorudu, saxladı. Kəvazə yoxdur. Bir dənə, iki dənə hadisə danışdım. Biri budur. Xanım Xədicə salamullahi aleyhə, can üstündə olanda. Xanım Xədicə can üstündə olanda. Peyğəmbərlə danışır, Peyğəmbər deyir, Xədicə, məndən nə istəyirsən, nə inəyim sən üçün? Bilirsiniz, nə qədər çox istəyir Peyğəmbər xanım Xədicəni, adı haçan çəkli başlayırmış ağlamağa. Adı haçan çəkilirmiş ha. Helə başlayırmış ağlamağa. Deyir ki, nəsə istəyirsənsə məndən denə. Deyir, bir istəyim var sənlə, amma sənə demirəm, utanıram sənə deməyə. Fatıməyə deyərəm, Fatımə deyərsən. Peyğəmbər dərhal çıxır otaqdan bayra. Sən insanda nə deyim, mən bunu nə ad qoyaq, nə deyək buna? Bu qədər zəhməti var İslamda, bu qədər zəhməti var Peyğəmbərin üstündə. Bu qədər fəaliyyətlər göstəriblər. Bunu ilə yanaşı Peyğəmbərdən bir şey istəyəcək, ona belə utanır deməyə ya. Onu belə utanır Peyğəmbərə deməyə, nə qüb, nə boyda həyayəsidir. Nə əzəmətdə bir həyayəsidir bu xanım. Peyğəmbər tez çıxır bayraq. Xanım Fatıməyə deyir ki, Fatımə, gir içəri anan nəsə deyəcək, tez çıx mənə dinən. İçəri, nə deyəsə, nə dinən, çıx mənə dinən. Xanım Fatımə daxil olur içəri, bayraq çıxanda deyir ki, anam deyir ki, xaş edir. Onu qəbrə qoyanda əbavı onun içində qoyarsın. Əbavı bükərsən onu. Onu istəyirsən nə. Allahu Əkbər. Allahu Əkbər. Buna görə utanırsan sən Peyğəmbərə deməyə ki, o əba, məni öz əbavın içində qoyarsan qəbrə. Bir dənə də bir şey deyim. Məkkə fəth oldu. Bu, böyük bir arzu idi. Böyük bir dənə arzu idi. Təsəvvür edin, 10 ildə təqribən, 10 ildə artıq müsəlmanlar Məkkədən hicrət ediblər Mədinəyə. Əzəmətli sahabələr evləri qalıb Məkkədə. Əmmarın evi orada, nə bilim, Əbazərin evi orada. Nə qədər sahabə, böyük-böyük kişilərin evləri oradadır, Bilalın, Miqdadın və s. Xülasə, Məkkə fəth oldu. Gəldilər Məkkəyə. Məkkəyə daxil olanda, indi bunlar nə qədər sevinirlər. Məkkə fəth edildi axı. Bunlar nə qədər sevinirlər, nə hərə öz evini tapıb. İndi bu əyan əşrəflər, əzəmətli sahabələr yalvarırlar Peyğəmbərə, ya Rasulullah, cəməm evimdə qal. O dir cəməm evimdə qal, bu dir cəməm evimdə qal. Peyğəmbər hamısından özür xahlıq edir, deyir ki, mən sizin heç birinizin evində qalmayacağım. Gəlir xanım Xədicə, qəbrin üstündə bir də xeymə qurur. Ondan oturur o qəbrin üstündə, orada qalır. Ki, yəni, mən sən üçün darıxmışam ifadələrini. Və deyirlər, yazırlar ki, Peyğəmbər neçə gün xanım Xədicənin qəbrindən bayra çıxmadı. Bayra çıxmadı, orada keçirdilər yanından, elə görürlər, hönkürə-hönkürə ağlayır. Hönkürə-hönkürə ağlayır, yəni o qədər çox istəyib bu xanımını ya, o qədər çox istəyib. Gör ay cəmat, zalim zülüm dövranı, fələkin çərxi, görün nə eləyib, hara, kimi hara aparıb, kimi hara qoyub, kimi harada qaldırıb danışıblar, kimi harada saxlayıblar. Halbuki, elə onun adını eşitəndə Peyğəmbər uşaq kimi ağlayırmış, uşaq kimi ağlayırmış ki, o necə imanlı, vəfalı, həqiqətən Allaha xatir mənə. Peyğəmbərə deyir ki, mən bilirəm, sən Peyğəmbər olacaqsan, ona görə sənə ələ gəlirəm. Hədisdə daha bir halləm var da, Allah mədisidir. Deyir, mən bilirəm, sən Peyğəmbər olacaqsan, ona görə sənlə evlənmək istəyirəm. Mən səltənətlərin sinəsinə şillə vurub qaytarmışam dala mənim üçün elçiliyə gələndə. Mən sənə ələ gəlmək istəyirəm. Belə bir xanımın rəvayətlərdə qeyd olunub ki, cümlənin başlanğıcında dedim, hədislərimizdə qeyd olunub ki, İmam Zaman ağa zuhur eləyəndən sonra Həzrəti Fatimə Zəhranın bəhnindəki sikt olunmuş 6 aylıq mühsünlə bir yerdə, ağışında inşallah taala xanım Xədicə rəcət eləyəcək Allahın izniyle. Biz bir övladlıq borcumuzu inşallah, yox borc deyil, mümkün deyil ödəyək, amma bir övladlıq elədik bu məclisə yığışdıq. Allaha şükür.
Allah'a şükür bu məclislərə yığışmırıq ki, başqalarını ana eləyirik sonra. Əsl ananın məclisi unudulanda belə olur. Məsələ bu cür olur. Allah bizi xanım Xədicədən ayrı salmasın. Amin. Buyur Kərbəla.